Cəlləbad rayon sakini vətən müharibəsi iştirakçısı Ağay Fariz Hidayət oğlunu sosial mediada yayılan şikayəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində araşdırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, digər qazilərimiz kimi Fariz Ağayevin də sosial məişət şəraiti daim diqqətli olub. Ailə təsərrüfatının qurulması üçün hələ bu ilin aprel ayında o özünü məşğulluq proqramına cəlb edib və bunun üçün avqustun 9-da ona iri buynuzlu heyvandarlıq sahəsi üzrə aktivlər təqdim edilib. Fariz Ağayevin əlilliyinin qiymətləndirilməsi isə ilk növbədə aidiyyatı qurumlar tərəfindən onunla bağlı müvafiq sənədlər təqdim edildiyi halda həyata keçiriləcək. Bununla belə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkim ekspertləri Farizi evində əyani müayinə edərək nəticəsinə əsasən əlilliyin qiymətləndirilməsi üçün sənədləşmə prosesində müvafiq dəstəyin göstəriləcəyi bildirilib. Farizə ailəsinin ünvanlı sosial yardım almaq hüququna baxılması üçün hazırda ailənin mülkiyyətində olan torpaq sahəsinin qanunvericiliyin tələbinə əsasən rəsmiləşdirilməsi də tövsiyə olunub.